Sumqayıt şəhəri prezident İlham Əliyevin daim diqqət və qayğısı mərkəzindədir. Təkcə ötən ilə nəzər salsaq görərik ki, şəhər öz inkişafı ilə necə də fərqlənib. Belə ki, 2019-cu il ərzində şəhərin 8 mikrorayon, 12 məhəlləsinin yollarına, Cərat və Hacı Zeynalabdin qəsəbələrinə, Stansiya Sumqayıt yaşayış massivinə asfaltlar döşənib. Bulvar ərazisində sahil küçəsinin davamı olaraq 1 kilometr uzunluğunda yeni asfalt yol çəkilib. 13000 kvadrat metrdən çox asfalt örtüyü Cəridə təmir edilib, 80 min paqometr bardür rənglənilib. Yaşıl dar ərazisində 39 nömrəli avtobusun hərəkət istiqamətində yollar əsaslı təmir olunub. 30 min kvadrat metrdən çox sahəyə asfalt döşənib. Cərat qəsəbəsində 4200 kvadrat metr yola, 1500 kvadrat metr səkiyə asfalt qoyulub. Hacı Zeynalabdin qəsəbəsində yaşayış binalarında 84 girişə dəmir qapı salınıb. Qəsəbədəki Şəhidlər xiyabanında abaddlıq quruculuq işləri yekunlaşib. Nəsimi parkında, Şəhidlər xiyabanında, Babək, Çoroğlu küçələrində abaddlıq işləri aparılıb, 420 kvadrat metr tamet plitə döşənib. Şəhərdə yaşayış binalarının dam örtüklərinin dəyişdirilməsi ilə əlaqədar işlər davam etdirilib. 5 məhəllə, 9 mikrorayon, Hacı Zeynalabdin qəsəbəsi, Stansiya Sumqayıt, Tuq zavod, Dəmir yol yaşayış massivlərində 263 yaşayış binasının dam örtüyünün dəyişdirilməsi işi başa çatdırılıb. Üzmik rayonunda və 2 məhəllədə 49 binada fasadların təmir işləri başa çatıb. 7 mikrorayon, 9 məhəllədə yaşayış binalarının 8200 kvadrat metr fasad və kürsü divarı rənglənilib. Məhəlləvi mikrorayonların ərazisində 104 ədəd dəmir qapı, 610 oturacaq quraşdırılıb. 172 yaşayış binasının zircəmləri məişə tutlantılarından və sirkab sullardan təmizlənib. 1361 yaşayış binasının zircəmləri, pilləkən qəfəsləri, Nəsimi parkı və Sumqayıt bulvarı ərazisi dezinfeksiya edilib. 10 mikrorayon və 7 məhəllənin ərazisində Hacı Zeynalabdin qəsəbəsi, Şirvan yaşayış massivində uşaq şəhərcikləri və idman meydançaları yaradılıb. Bu sahədə işlər davam etdirilir. Ekoloji mühitin daha da sağlamlaşdırılması, yaşıllıq zolaqlarının salınması məqsədi ilə imicəliklər təşkil edilib. 48 min ağac, 35 min dekorativ, 250 min mövsimi cül və 4500 ədəd dekorativ çöl əkilib. Bütün bunlar 2019-cu ildə görülən işlərin yalnız kiçik bir hissəsidir. Şəhərimizdə bu ildə abaddlıq quruculuğu işləri davam etdirilir.